Görüntülər Ukrayna Silahlı Qüvvələrinin tərkibində döyüşən Azərbaycanlı Riyad Ağayevində iştirak etdiyi xüsusi döyüş əməliyyatlarındandır. Kanal 13 olaraq ekskluziv yayımladığımız bu videoda Ukrayna əskərləri işğalçıların olduğu yerlərə basqın və ardınca təmizləmə əməliyyatlarını yerinə yetirirlər. Bravo, bak. Да, работает. Да, привет. Что ты? Как он меня падает? Пизда бетера. Красота. Спецназ, блядь. Иди. Да, блин. Низом. Низом. Не пересекайте сектора, бля. Нет, еще не заходили, не заходили. Через окно можно слышать. Вот.
Не? Слева на сколько от тебя вот висит 12, ты смотришь? Где-то 11.